Hayat bir sahne değil. Sahne ise bir hayattır. Hayatın bir anı akşama doğru. Qacarın təqdimatında. Bir müğənni ilə gərək dəhridə hüşkar olsun. Musiqi elminə hər cür xəbərdar olsun. Kim sevir musiqini, ömrü boyu var olsun. Dövrəsində hər vaxt cəngi dəfi tar olsun. Musiqi ilə var, şöhrəti şan qədrini bil. Ona ustadı desək, heç də günah olmaz inan. Hər gözəl eşqi dəxi könlümə rah olmaz inan. Tac qoymaqla gəda başına şah olmaz inan. Sayla, hər oxuyan molla pənah olmaz inan. Nə qədər varsa əgər, ömrə güman qədrini bil. Axşamınız xeyirli olsun, hörmətli tamaşaçılarımız. Axşama doğru da dəyərli qonaqlarımı böyük məmnuniyyətlə tamaşaçılarımıza təqdim edirəm. Öz səsi ilə ifası ilə sevilən, seçilən, xalqımızın rəğbətin qazanan Respublikamızın əməkdar artisti Təhmiraz müəllim Şirinov. Xoş gördük Təhmiraz müəllim, xoş gəlmişsiniz. Bəli, bugünkü verilişimizə dəvət almış Talih Kəlbəcərini salamlayırıq. Səsi ilə, avazı ilə sevilən, seçilən Arif Zeynalov. Xoş gəlmişsiniz bugünkü verilişimizə. Axşama doğru verilişində sizləri xoş gördük. Təmrad müəllim, öncə istəyirik tamaşaçılarımızı salamlayasınız. Ondan sonra təbii ki, gözəl-gözəl ifalar olacaq və sizlərə az da olsa sualım olacaq. Çünki bugün axşama doğru verilişini məhz sizin səhnə fəaliyyətinizin 50 illiyinə həsr etmişik. Bir daha mən də bugünkü məclisə gəldiyim üçün bu sizin bir neçə verilişlərinizdə Qacar mən çıxış eləmişəm. Axırıncı verilişdə elə sizin arzularınız bu günlərim həyata keçdi. Çünki o siz mənə o dəfə sual verəndə deyirdiniz ki, o gün olsun sizi əməkdar artist adına layiq görülməsinizi təbrik edək, xalq artist adı verilməsini təbrik edək. Bugünkü gün nəhayət ki gəldi, çıxdı. Mən çox sevinirəm ki, bu günlərim axşama doğru verilişinə bir daha dəvət almışam bu gözəl insanlarla, bu gözəl sənətkarlarla. Mən çox sevinirəm ki, mən xalqımı sevdiyim kimi xalqım da məni sevir. Bugünkü gündə mənim siz o qədər sevinirsiniz ki, mən öz sevincimi xalqımla sizinlə bölüşürəm. Çünki mənim bu fəxri ad almağımda xalqımın çox böyük zəhməti olub da, əziyyəti olub. Əziyyəti belə ki, məni onlar dəstəkləyiblər. Təmrad müəllim, həmişə xalqımız tərəfindən sevilmişsiniz, seçilmişsiniz. Bugün Talih qardaşım təbii ki, zəng açdı və dedi ki, Qacar müəllim, istəyirəm ki, həmən bir işdə mən də iştirak edəm. Elə istərdik ki, böyük məmnuniyyətdən, bax elə bu anda Talih qardaşımız da tamaşaçılarımızı salamlasın. Ondan sonra Arif müəllim də tamaşaçılarımızı salamlasın, keçək ifalara. Qacar qardaşım, mən də efir vasitəsilə bizləri izləyən tamaşaçıların hər birini salamlayıram. Mən də bu gözəl verilişdə olmağımdan fəxr edirəm. Çünki bildiyim üçün bugün Təmiraz müəllimin bu sənətdə olduğu 50 illik yubileyinə həsr olunub.
bu cür dəyərli qonaqlarınızın da arasında olmaq, onlarla bir verişi paylaşmaq mənim üçün həm fəxirdir. Təhrimaz müəllimə də öz təşəkkürümü can sağlığını bildirirəm. Həzər müəllim, çox sağ olun. Mən tamaşaçıları salamlayıram. Təhrimaz müəllimin biz ailəvi həmişə dinləyicisi olmuşuq. Mən çox sevinirəm. Təhrimaz müəllim, təbrik edirəm. Əməkdar artist adı almaq münasibəti ilə, 50 illiyinizin sənətdə olmaq münasibəti ilə sizə can sağlığı. Sizlər bizə hələ gərəksiz. Allah sizləri var eləsin. Tamaşaçılarımızı salamladıq. İstərdim ki, bax elə bu gözəl anda Təhrimaz müəllim, sizdən bir gözəl ifa təqdim edək tamaşaçılarımıza, sonra da yenə söhbətimizə davam eləyərik. Sözümü tələ verərdim Xanəndə yaş kimi car eyləsəydim Yüzbəmi bir kəsiyə zilə verərdim Bülbül nalə çəkər vüsal dəmində Çayları solar çəməndə Təbiyyətin hökmü olsaydı məndə Qanqalın ömrünü gülə verərdim Bəxtiyar seyr edə gəl bu aləmi Toy bayram Eyləsin hər misal dəmi Sizinlə yolduğum bir dəqiqəmi Sizinlə yolduğum bir dəqiqəmi Sizsiz keçirdiyim ilə verərdim Aman ayda dayca Aman ayda Aman ay İz koyma izimizde İzimi yandırar seni İz koyma izimizde İzimi yandırar seni Söz demez sözümüzde Sözüm yandırar seni Söz demez sözümüzde Sözüm yandırar seni
Gözəl bir ifa dinlədik Təmiraz müəllim. Allah can sağlığı versin. Mənim sizə belə bir sualım olacaq ki, bildiyim qədər Azərbaycanın gözəl bölgəsi olan Qəbələ rayonundansınız. Buradan bütün Qəbələləri salamlayıram. Bütün tamaşaçılarımızı təbii ki salamladıq. Təmiraz müəllim, sizin bu sənətə gəlməyinizdə valideynlərinizin rol olub, yoxsa özünüzün həvəsiniz olub? Bilirəm ki, səs elə bir nemətdir ki, onu gərək Allah versin. Allah verməyibsə, mən yenə də deyirəm, hər hansı bir aləti, yəni üzərində durub, əgər bir balacana varsa, istedad onu öyrənmək olar. Ancaq bu səs elə bir vergidir ki, bunu gərək Allah versin. Bunu sizdə ilk dəfə kim kəşf elədi? Bax, bizim üçün də maraqlıdır. Təbii ki, sizi sevən tamaşaçılarımız üçün də maraqlıdır. Mən yenə Qəbələ cəmaatını buradan səsləyirəm, sağ olsunlar. Məsəl üçün, onlara öz təşəkkürümü bildirirəm. Qəbələli olduğum üçün yox, ümumiyyətlə, mən Azərbaycanın bütün bölgələrini sevirəm. Nəinki Qəbələli, nəinki Qarabağ zonası, yəni hamısını bir-bir demək olmur. Bu günlərim mənim yaradıcılığımdan əgər danışası olsaq, o çox yollar keçmişəm. O yaradıcılıq bu bir sahada sığmaz. Gərək onu elə eləyək ki, belə də az bir müddət ərzində, bir vaxt ərzində, yəni mən öz təşəkkürümü xalqıma bildirim. Mən Qəbələ bölgəsindənəm. Mənim oxumağımda da o uşaq anadan olanda o həvəs Allah tərəfindən ona gələn vergi verilirsə, o birinci səs verilir. O səsi verəndən sonrasına o qədər səsli yoldaşlar var ki, ancaq gəlib xanəndə ola bilməyiblər. Xanəndə olmaq qacar, çox asan düşdür. Onun üçün çox yollar gərək keçəsən, çox işlər görəsən. Yəni ki, söz elmini sənətdən gedirsə, sənətin o qədər maniyələri var ki, yəni sözün deyilişi var, sözün nə oxumaq bilməlisən, onu oxuduğu bilməlisən. Mən bu günlərim, yəni o yaradıcılığın hamısını yox, uşaqlıqdan həvəsim olub. Sonra gəlmişəm, oxumuşam, sənət sahib olmuşam. Mənim bu sənətimdə indi valideynlər nə bilir ki, bu uşaq gələcəkdə nə olacaq? Məni sənət ümumiyyətlə Bakı şəhərinə gətirdi, çıxartdı. Sumqayı şəhərinə gətirdi, çıxartdı. Mən 52 ildir Sumqayıda yaşayıram. Söhbətimizə qayıdacağıq, ancaq istərdim ki, verilişimizin bu anında Arif Zeynalovdan bir ifa təqdim edək tamaşaçılarımıza. Ondan sonra sənətlə bağlı yenə Təmiraz müəllimə suallarım olacaq. Thank you.
Xoş keçən hər gecənin şövqü səfası yaxşıdır. Qivvət-i pünhanidən nəğmə sədası yaxşıdır. Sakit ol bir an əzizim, başlanır şuuri nəva. Çünki şuurin hər bir sözü, hər bir nəvası yaxşıdır. Bəli, Arif müəllimin ifasında gözəl bir şuur səsləndirdik. İstərdik ki, böyük məmnuniyyətlə Talih Kərbəzəridən bir gözəl ifa təqdim edək tamaşaçılarımıza. Baba biz insanıq, insan ilə insanlıq edək. Qay deməsinlər ki, bizə insan olub neyləmi insan. Aman, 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 aman,
sənə yüz tutum deyirəm yenə. Mən sənə yüz tutum deyirəm yenə. Niyə yükəyi çay baxırsan mənə? Niyə yükəyi çay baxırsan mənə? Niyə gülümsəyib baxın ay çıçan? Niyə gülümsəyib baxın ay çıçan? Ahı yürəyini baxın ay çıçan. Niyə gülümsəyib baxın ay çıçan? Ahı yürəyini baxın ay çıçan. Niyə gülümsəyib baxın ay çıçan? Talih gözəl bir ləqəb götürüb, Talih Kəlbəcərli. Mən burdan Nürəddin qardaşımızı salamlayıram. Qəbələdə olur hal-hazırda. Gözəl aşıqdır, gözəl sənətkərdir, bizim verişimizdə olur Təhmuraz müəllim. Həmişə Əlbaba müəllimin bir sözü var idi. Deyirdi ki, izlə gedənin izi qalmaz. Nə xoş sizə ki, Təhmuraz müəllim. Mən bunu tam sərbəstliyimlə deyirəm və qorxmadan, çəkinmədən deyirəm ki, 100 oxuyanın içində Təhmuraz müəllimin səsi gələndə, bəli, bu hiss olunur ki, bu Təhmuraz müəllimin səsidir. Təhmuraz müəllim, biz də çalışırıq. Biz də çalışırıq ki, sizi kimi gözəl sənətkarlara qulaq asarsa, gözəl pedaqoqlardan öyrənə-öyrənə, mən buradan bir daha Əlbaba müəllimə can sağlığı arzulayıram. Sizi kimi gözəl pedaqoqlara qulaq asarsa, özümüzə bir yol açaq. Amma onu da deyim ki, dəyərli tamaşaçılarımız, təbii ki, öz üslubunda yol açmaq çox çətindir. Məndən Təhmuraz müəllim razı olar. Təhmuraz müəllim, nə yaxşı ki, sizlər kimi gözəl sənətkarlarımız var. Bizim Azərbaycan xalqı sizlə, Azərbaycan tamaşaçıları sizlə fəxr edir. Deyir, nə yaxşı ki, dünyada yaxşı var imiş. Onu Rasim Kərim deyib. Yoxsa tər yulardıq yaman əlindən. O izi ilə gedən adam deyir, izi qalmaz, o düz deyir, düz deyirsiniz. Ancaq ki, bayaq mən bir mahnı oxudum, iz qoyma izim üstə. Demək, izin üstünə iz qoymazlar, o adamın öz izidir. Ona görə də xanəndə yetişəndə birinci kiminsə oxumağı ilə oxuyur. O izlə gedir, sonra özünə yol seçir. Ona görə də biz deyirik ki, Frankəs belə oxudu, belə oldu. Ona görə iz qalmalıdır. Elə istərdik ki, öz yolu ilə, öz üslubu ilə oxuyan Arif müəllimdən bir ifa təqdim eləyək tamaşaçılarımıza. Tamaşaçılarımızın xahişi ilə səsləndiririk. Baş sarıtı səslənəcək. Mən axşama doğru ansamblın bədi rəhbəri Firdosi müəllimə təşəkkürümü bildirirəm. Canlı-canlı olaraq sizlərə bir gözəl ifa təqdim edirik. Sazda müşayiət edəcək Firdosi müəllim və Arif Zeynalovdan. Gözəl bir ifa təqdim eləyək sizlərə. Buyuraq, bir yerdə dinləyək. Come on.
Bizdən salam olsun əziz dostlara. Bir gün Qarabağa yol bizimkidir. Dostluqdan savayı nə var dünyada, dostluğa etibar var bizimkidir. Bir yerdə kəsərik halaldır çörək, yazda tərtərə birlikdə gedək. Kavabdan pişirək süfrələr açaq təməli sağlığına, can bizimkidir. Kəngərli üstündə sərin bir bulaq, oturaq üstündə bax belə məclislər quraq. Sağ olsun dostları mehriban qonaq, daşqınam, yazıram söz bizimkidir. Bəli, mən buradan Tərtərin Kəngəri kəndində bizim dəyərli dostlarımız Tərtərin Mamurlu kəndinə salamımı göndərirəm. Tərtərin Kəngəri kəndinə salamlarımızı göndərirəm. Gəncədə yaşayan Eyvaz Mamayeva salamlarımızı göndərirəm. Elə istərdik ki, verilişimizin bax elə bu anında böyük məmnuniyyətlə bir daha Talih qardaşımızdan gözəl bir ifa təqdim eləyək. Tamaşaçılarımızı sonra yenə də söhbətimizə davam eləyərik. Zaman qoynunda bir pəri gördüm, adamlar qocanda. Talih Kəlbəcərlidən Dağlar mahnısı səsləndirdik. Binələri çadır-çadır. Çox keçmişəm özüm dağlar. İlhamımı sizdən aldım. Mənim sazım, sözüm dağlar. Talih, gün o gün olsun ki, yenə də deyirəm, sənin səsin Kəlbəcərimizdən gəlsin. İnşallah, Allah o günü bizə qismət eləyər. Tezliklə Allah da o günü bizə qismət eləyər. Mən çox saylı tamaşaçılarımızın zəngin nəzərə alaraq Firdosi müəllimdən gözəl bir ifa istəyəcəyik. Thank you.
istəyərdim ki, mənim bugünkü yaradıcılığımda Qacarın nəfəsini eşitdim, onun səsini eşitdim. Qacarın mən qulaq asanda rəhmətli Məmməd Bağırgərin yadıma düşür. Çünki sənin boğazında onun iştirikləri var. Bugünkü mahnı da Məmməd Bağır Bağırzadəyə aiddir, axşamlar mahnısı. Oxu, biz də axşamımızı şən keçirək, xoş keçirək. Sağ olun, Təmraz müəllim. Yəni, sizlərdən üzr istəyirəm. Yəni, sizlərin yanında oxumaq doğrudan bizlər üçün çox çətindir. Müğənniylə gərək dəhridə hüşkar olsun Ay bir müğənniylə gərək dəhridə hüşkar olsun Ay balam musiqi elminə hər cür xəbərdar olsun Kim sevir musiqini ömrü boyu var olsun Dövrəsində həmişə cəngi dəfitar olsun Musiqi ilə var Ay Təhmuraz müəllim Şöhrət şan qədrini bil Olay ustadı desən Heç də günah olmaz inayam Hər gözə yər, eşqi dəxiyək, Könlümə ram olmaz inan. Taz qoymaqla gədə başına şah olmaz inan. Sayla, hər oxuyan, Sağıla hər oxuyan molla pənah olmaz inan Nə qədər varsa yəgən Nə qədər varsa yəgən Ömrə güman qədrini bil Əmanə Düşəndə pürrəyi dil bən həyar axşamda Məhəbən əhli düşər min məlamay axşamda Düşəndə pürrəyi dil bən həyar axşamda Məhəbən əhli düşər min məlamay axşamda Axşamlar Akşamlar, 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 akşamlar Bir özgə mənzəti var, aşıq və məşuqə
doyunca doymuram. Ömer sen öyle yaşamlar. Düşende türbeydi ben hayana akşamlar. Behebede bu düşer bilmem ana akşamlar. Düşende türbeydi ben hayana yaşamlar. Behebede bu düşer bilmem ana akşamlar. Düşende türbeydi ben hayana yaşamlar. Behebede bu düşer bilmem ana akşamlar. Düşende türbeydi ben hayana akşamlar. Bizim təşkilatı dəstəyimiz olan Enin Şirniyyat Evinin rəhbəri Qaməddin müəllim siz üçün gözəl bir tort təqdim etdi. Mən Qaməddin müəllimə buradan təşəkkürümü bildirirəm. Çəkiliş məkanımız olan, təşkilatı dəstəyimiz olan Xocasən qəsəbəsində yerləşən Sahil Şadlıq Sarayının rəhbərliyi şəxsən Şakir müəllimə öz minnətdarlığımı bildirirəm. Həm Təhmuraz müəllim adından, həm dəyərli qonaqlarımız adından, Təhmuraz müəllimin ifası ilə sizlərlə yekunlaşırıq. Sağ olun, gələn görüşlərə kimi. Görsən ki viran olub ömür sarayım, uçulub özülüm axtaracaqsan. Görsən ki viran olub ömür sarayım, uçulub özülüm axtaracaqsan. Deryalar zəlzələ qarışmaq üçün, qəmdilə hökmədə danışmaq üçün. Ay məndən küsülüb axtaracaqsan. Səninlə görüşüb barışmaq üçün. Ay məndən küsülüb axtaracaqsan. Axtaracaqsan, axtaracaqsan. Ay mənim sevgilim axtaracaqsan. Axtaracaqsan, axtaracaqsan. Ay mənim sevgilim axtaracaqsan. Daş alıb yoluna düzüləcəyəm. Yaş alıb gözümdən süzüləcəyəm. Sənin yolunda mən üzüləcəyəm. Mən üzülüm zülüb axtaracaqsan. Sənin yolunda mən üzüləcəyəm. Mən üzülüm zülüb axtaracaqsan. Deryalar zəlzələ qarışmaq üçün, qəndilə hökmədər danışmaq üçün. Səninlə görüşüb barışmaq üçün, ay məndən küsülüm axtaracaqsan. Axtaracaqsan, axtaracaqsan, ay məndən küsülüm axtaracaqsan.